Masallıda 30 ailənin yaşadığı bina qəzalı vəziyyətdədir. Söhbət Şah İsmail Xətai küçəsi 98 ünvanında yerləşən yaşayış binasından gedir. İki blok 5 mərtəbədən ibarət olan bina 1978-ci ildə tikilərək yataqxana kimi fəaliyyət göstərib. O vaxtlar burada yaxınlıqda yerləşən panel zavodun işçiləri qalırmış. Sonradan isə binadakı mənzillər ev növbəsində olanlara verilib. Cənub bölgəsində baş verən zəlzələrdən sonra binanın bünövrə və divarlarında iri çatlar əmələ gəlib. Bu səbəbdən də bina sakinləri indi uçacaq, bu dəqiqə çökəcək qorxusu ilə yatıb dururlar. Allah eləməsin, bir zəlzələ olsa, promo kanalizasiya da boğulacaq. Biz heç vaxtı şey deyilə bilmirəm, quru yerə çıxaq, bana inə uçandan sonra altda qalıb gəlib bizi xilas eləyərlər, elə bir şey yoxdur. Son zəlzələdən sonra mənim divarım uçdu, evin içindəki divar uçdu. Mən ona şpakloka vurmuşam, bu gördüm heç nədən çara yoxdur. Gəlirlər, baxırlar, deyir remont eləyəcək. Nəyi remont eləyəcəklər? Bina padvala girməli deyil. Bina çatlayıb. Binanın aşağısı, zirzəmisi tamam çirkab sularla və dizdən yuxarıdır. İçəri girmək olmur, qətiyyən. Adı xırda zəlzələdən deyil qalmaq olmur, evlər uçur. Bu, o qədər bu keyfiyyətsiz suaqlar vurulub buna. O suağa əl vurduqca tökülür yeri, o alanı tökülür. Deməli, qorxulu vəziyyətə, avarın yədi bu. Zəlzələrdən də sonra heç bir də yaşamaq olmadı. Bütün qırıq, sökük, gecələr ancaq səslər gəlir. Bir də 5-ci mərtəbədə mən də uşaqlıyam. Mən o bir şey olanda mən hara qaçacağam? Köməyim də 1-ci mərtəbədə də yaşamıram ki, mən qaçım. Aidiyyət üzrə binaya baxış keçirilib. Binanın qəzalı olması barədə akt tərtib edilib və sökülməsi qərarı alınıb. Masallı şəhər Xətai küçəsi 98 ünvanda yerləşən 1984-cü ildə inşa olunmuş 30 mənzilli 5 mərtəbəli yaşayış binasının qəzalı olması ilə bağlı Fövqəladə Hallar Nazirliyi həmin binaya baxış keçirmişdir. Baxış zamanı binanın qəzalı olması ilə bağlı müvafiq rəy verilmişdir. Müvafiq rəy verilmişdir və binanın yenidən tikilməsi ilə bağlı Nazirlər Kabineti artıq siyahıya almış, yaxın gələcəkdə binanın tikintisi inşa olunacaqdır. Müsahibimiz onu da bildirdi ki, bina sökülüb yenidən tikilənə dək vətəndaşlar kirayə mənzillərlə təmin ediləcək. İlkin Rızayev, Rövşən Almazoğlu, Ləman Salihova, APTV Masallı.